Vaxtınız xeyir olsun xanımlar. Bugün Türkiyədən yeni mallar almışıq və çantaların dünənki təqdimatını davamlı sizlər üçün təqdim edəcəm. Dünən iki rəngi çıxdı bu gözəlliyin. Bugün də belə bir Tiffany rəngi gəlib. Özəl gözəl, kompakt çantadır. Bütün maşının işi tiyo, aparat belə deyərdim, çəkilərlə hazırlanmış gözəl çantadır. Belə bir super gördüyünüz kimi ciblə. İçində uzun qulpu da mövcuddur xanımlar. Vaxt itirmədən keçirəm növbəti model açmağa. Baxaq görək bu modelimiz nədir, necədir. Növbəti modelimizi sizin üçün açıram. Belə bir gözəl, belə bir kompaktlı bazıvı model. Belə selinci or tərzi, belə bir gözəl çantadır. Belə içində bölümlər, çox səliqəli, çox akuratlı. Belə bir keyfiyyətli işçiliklə, bölümlərlə, zamoklu ciblə. Təbii ki, içində uzun qulpu da mövcuddur. Belə bir gözəl çantadır, klassik. Qulpunu içində yox, üstündə göstərim sizə. Baxın, belə bir qulpla, belə bir gözəl uzun qulpla. Bu iki cür istifadə eləmək olur. Həm belə qısa yığmaq olur qulpu dirsək üçün və uzun yığaraq çiyin üçün istifadə edə bilərsiniz. Yeni iş mövsümü üçün, iş xanımlarımız üçün, hətta tələbələr üçün də uyğun gözəl bir çantadır. Keçirəm növbəti modelə. Yeni gəlib mallar hamınızı bu arada forcuma dəvət edin. Buyurun, gəlin gözəlliklərlə açıb daşıb forcum. Belə bir çanta açıram sizin üçün. Yenə də lüks bir gözəl çanta. Belə super çantadır. Hamısı dəridir. Belə içi. Yenə də uzun qulpu var. Darojn çantadır. Travel səyahət üçün gözəl çantadır. Gündəlik istifadə üçün işə hər yerə rahatçılıqla daşıya bilərsiniz. Həm sport, həm klassik. İçinə baxaq ki, içində nə var? İçində uzun qulpu var. Ondan sonra qulpun üzərində belə bir yaylığı var. Və iki bölüm gördüyünüz kimi və belə bir orta zamoklu bölümlə belə bir gözəl çanta sizin üçün təqdim edirəm, əziz xanımlar. Keçid alırıq növbəti modelə. Növbəti modeli sizin üçün açıram. Bugün yenə də trendə qoşulmuşuq, unpacking edirik. Paketləri sizinlə açıram. Çantalarımız çox gözəldirlər. Zövqlü kolleksiyadır belə. Super çantalar almışıq. Hamısı da zövqlə. Baxın. Elə. Yum-yumşaq dəridir. Baxın. Nə gözəl. Çox keyfiyyətli yum-yumşaq xanımda. Kaçıdıvını yumşaq dəri çantalardır. Baxın. İçinə baxın. Yenə də uzun qulp. Ondan sonra dekor kimi belə bir qəşəng kasinkalı qulp. Zəncirli bölümlər. İki bölüm. Baxın. İki bölüm. Ortada da belə zamoklu bölümü var. Çox gözəl çantadır xanımlar. Yum-yumşaq, rahat, yüngül, xoş toxunuşlu bir çantadır. Rahatdırlar həqiqətən. Gəlin, baxın, görün keyfiyyəti, gözəlliyi. Daha sonra sizin üçün növbəti bir çanta açıram. Baxın, dünən bir rəngi çıxmışdı. Bugünlər başqa bir rəngi çıxdı. Gözəl çantamızdır. Belə super çantadır. Dünən başqa rəngi açmışam. Bugün bu rəngi açıram. Burada belə bir maraqlı dekor var. Bu bir tərəfdə də istifadə oluna bilər. Belə burloka asmaq olar üstündən qəşəng. Açar burloka asmaq olar. Bax, belə bir gözəl çantalar almışıq. İçi də belə gördüyünüz kimi. Bölüm 2 bölümdür. Orta zamokdur. Ciblərdir. Hər iki tərəfdə zamoklu cib var burada. Baxın belə zamoklu ciblə gözəl çantalar. Növbəti çantaya keçid alırıq. Bir dənə də model açım sizin üçün. Baxın, belə bir gözəl çantamız gəlib xanımlar. Nə qəşəng çantadır. Klassik, eyni zamanda da dəbdəbəli. Belə bir dəri, zamşa dəri, bronz leopardla. Belə bir gözəl modelimiz. Baxaq, necə açılır? Elə belə açılır. Burada da iki bölümü var. Bir bölüm, ikinci bölüm. İçində yenə uzun qulp, zəncir. Hər detalı nə lazımsa, hər bir belə deyərdim, aksesuar üzərində var. Ondan sonra keçidi alacağım növbəti çantaya. Baxaq görək bu modelimiz nədir. Yenə də Crisbella'dan belə bir gözəl çantamızı sizə təqdim edim. Klassik gözəl belə bir çantadır. Gün ışığı düşür.
belə bir gözəllikdir. Bu çıxır, istəsəz çıxardarsınız, istəsəz taxarsınız. Belə parça bənzər materialdır, amma dəri effektindədir, belə deyərdim. Klassikadır. İçinə də baxmaq istəsəz, içində sizə təqdim edin. Bunu belə bir bölüm, iki bölüm. Ondan sonra sürpriz kaşılyok içində özünün. Çox qəşəng pul qabısı. Ortada da bölüm, belə bir rahat. Əla çantalardır hamısı. Artıq dünənlə xanımlarımız gəlib sevə-sevə əldə edir. Bir dənə də belə bir gözəl model sizin üçün təqdim edim xanımlar. Baxın, bu da yeni gəlib, gözəl çantadır. İstəyə zövqə görə xanım, xatın xanımlar üçün. Bax, burada göstərim sizə çantaları. İşıq düşməsin, rəngi tam olduğu kimi görəsiniz. Bax, belə bir gözəl, gözəllikdir. Açılır bu forum. İçində zamokla burada bağlanır, açılır. Bax, belə rahat. Ondan sonra burada iki dənə bölüm. Yenə də cip, ortada yenə safe zamok. Çox yaxşı çantalardır. Bax, belə. Ondan sonra keçid alırıq növbəti. Arxada da baxın, cibi var. Növbəti modelə keçid alırıq. Baxın, dünən çıxmışdı bunun qızılları. Bugün də gəldi belə axqara pitonu. Klassik xanım çantasıdır iş xanımlarımız üçün. Belə bir əla çantadır ki, ofisə, işə, hər yerə rahatçılıqla götürə bilərsiniz. Modelimizin, baxın, arxada da burada zamoklu cibi var. Dünən rəngini təqdim etmişəm. Baxın, içi belə açılır. Bölümlər yenə iki bölüm. Ortada da zamoklu seyf. Belə bir gözəl çantaydı. Keçid alırıq növbəti modelə. Baxın, eyni modelin bir digər versiyasında sizə təqdim edim. Bu versiyası da sevilən bir modeldir. Xanım xatın xanımlar üçün, klassika giyinənlər üçün gözəl bir seçim ola bilər. İstəyirəm zamokunu təmiz aça bilim sizin üçün. Xanımlar, baxın, knopka açıldı. Ondan sonra burada bir zamok açıldı. Ondan sonra içində bölümlər, iki bölüm, uzun qulp və ortada seyf ciblik. Bax, belə bir modeldir. Növbəti modeli keçid alım, təqdim edim. Həm belə bir yaxşı çantamız gəldi yeni. Doldu, daşdı bura. Baxın, bir üzü zamşadır. Bir üzü zamşadır. Bir üzü korjadır. Diğer üzü zamşadır, nabuk kimi. Çox əşən çantadır. Belə bir broş-broş aksesuarı var burada, brulok. Belə gözəl çantadır. Gördüyünüz kimi I-Kasim modeldir, Luna model. Zamok açılır. İçinə gəldikdə isə geniş bir böyük, belə deyərdim, geniş içliyi var. Ondan sonra bir model də sizə təqdim edim. Baxın, belə bir gözəl modelimiz gəlib, vizon rəng. Bax, belə klassik iş xanımı üçün kostyumla, plaşla, paltoyla bütün payızı qışı istifadə etməyə gözəl, yumyumşaq, çox yumşaq, gözəl bir çantadır. İçi də baxın, belə bölümlərdir. İki bölüm, ondan sonra ortada da zamoklu bölüm safe. Belə gözəlliklərlə aşıb daşırıq, hər birinizi də podiumda gözləyirik. Buyurun, gəlin.